Xeyr olsun, əziz məktəblilər, hörmətli valideynlər, əziz sənətsevərlər. Sizin adınızı burada görməkdən çox şadam. Siz Respublikamızın məktəblərində çalışaraq, oxuyaraq, dərnəklərdə deməli, hazırlaşaraq rəssamlıq sənətinə maraq göstərirsiniz. Rəsm çəkməklə məşğul olursunuz. Bizim bugünkü uşaq rəssamlarımızsınız. Biz sizləri burada görməkdən çox şadıq, bu müsabiqəyə qatıldığınız üçün çox sağ olun. Bilirsiniz ki, Xətai Sənət Mərkəzi, təşəbbüsü ilə Mədəniyyət Nazirliyinin, Azərbaycan Dövlət Rəsmləri İləyəsinin, Xətai Sənət Mərkəzinin, Azərbaycan Televiziyasının, Təhsil Nazirliyinin və Azərbaycan Rəssamlar İttifaqının bircə dəstəyi ilə belə bir müsabiqələr keçirilir. Müsabiqə yay tətil ərəfəsində elan olunmuşdur. Məktəblilər arasında bu müsabiqənin keçirilməsində əsas məqsəd ondan ibarət idi ki, birinci bizim məktəblilərdə yay tətilində olan məktəblilərimiz öz asudə vaxtlarını səmərəli keçirsinlər və öz vətənlərini, doğma diyarlarını, ətraflarında gördükləri gözəl təbiət mənzərlərini, bizim adət mənzərlərimizi və onları düşündürən maraqlı mövzuları öz rəsm əsərlərində çəksinlər və bizə təqdim etsinlər. Mən deyə bilərəm ki, bu dəfəki müsabiqənin əvvəlkilərdən fərqi olan ibarətdir ki, həm say itibarilə, həm də keyfiyyət itibarilə biz görürük ki, işlər daha yaxşıya doğru gedir və daha çox nəticə əldə etmişik. İndi ona görə biz təxminən 1700-ə qədər rəsm əsərinin uşaqların əl işinin içərisindən 2 yaş qrupu üzrə 145 və 140 olmaq sayı etibarilə əsərlər seçdi, müsiflər elədi. Bu sərcidə bunlar nümayiş olunur. Onlar sərcidə nümayiş olunmayanlar da var. Və bu müsiflər qarşısında uşaqların rəsm əsərlərini seçmək həmcə böyük bir çətinlik törədir. Ona görə ki, uşaqların hər birisinin saf qəlbi, duyğuları, onların düşüncələri, onların hər birinin maraq dairəsi, onların seçdikləri rəng, onların seçdikləri qədəri, onların düşüncələri, o düzənləmələri, kompozisiyaları bizim üçün arasında fərqləndirmək, onları fərq qoymaq. Çünki hər bir, çox çətindir, hər bir uşağın özünün öz dünyası var, öz aləmi var və hər uşağın elə bil ki, böyük bir arzusunu biz görürük burada. Hiçbir əhval mühəsini görürük. Bizim uşaqlarımızın rəng seçimini göstərir ki, onlar gələcək çox böyük ümidlə baxırlar və onlar həqiqətən pərvərdir. İndidən onlar belə mövzulara müraciət ediblər ki, biz onlara baxanda görür ki, bunlarda nə qədər güclü bir vətən sevgisi var. Mən sizin hamınızı burada diplomlar almışsınız, sizin müəllimlərinizi, sizin valideynlərinizi bu münasibətlə təbrik edirəm, onlara çox sağ ol deyirəm ki, sizi doğru düzgün istiqamətdə tərbiyə edirlər, doğru düzgün insanların əhatəsindəsiniz və siz bizim gələcək rəssamlarımız, alimlərimiz, ədiblərimiz, konstruktorlarımız, həkimlərimiz, hərbiçilərimiz, prokurorlarımızsınız. Sizlərin hər birisinin estetik dünya görüşünə malik olmağınız, zövqə malik olmağınız, yaxşı zövqlə yaşamağınız və incəsənətə meyilli olmağınız bizim üçün çox vacibdir. Çünki bizim gələcəyimiz sizin əllərinizdə olacaqdır. Azərbaycanın, müstəqil Azərbaycanın davamlı inkişafı sizinlə olacaqdır. Hər birinizi təbrik edirəm və bütün bu tədbirin təşkil olunmaqda
ağırlıq yükünü, əsas ağırlıq yükünü üzərinə götürmüş Tədai Sənət Mərkəzinin minnətdarlığımı bildirirəm. Bütün bizə dəstək olan təşkilatların nümayəndələrinə, onların rəhbərlərinə öz minnətdarlığımı bildirirəm. Həqiqətən də bu müsabiqələrin əhəmiyyəti böyükdür və mən inanıram ki, bizim əməkdaşlarımız gələcəkdə öz fəaliyyətini verəcək. Çox sağ olun. Mən sizi təbrik edirəm bu sərgi münasibətilə. Çox gözəl əsərlər vardır. Hətta bu uşaqların fikirləşdiyi ürəklə yanaşdığı rəyləri ora həkk etmişlər. Çox sağ olun uşaqlar, sağ olun. İndi də söz Qatar Ərmizra Hakimiyyəti nümayəndəsi Qanan Ali Bimanoğlu, buyurun Qanan. Çox sağ olun minnətdarım. Mən də əziz dostlar, sizə Qatar Ərmizra Hakimiyyəti rəhbərliyi Razım müəllimin, başqamız Razım müəllimin salamlarını və təbriklərini çatdırıb. Mən çox böyük bir fərəh hissi ilə demək istəyirəm ki, həmişə, hər dəfə bu tədbirlər təşkil olanda, bu uşaqların əl işinə baxanda həqiqətən də Azərbaycan siyasətinin, Azərbaycanın təhsilə, mədəniyyətə, incəsənətə verdiyi qiymətli və aparılan islahatların təntənəsini görürüm. 7 yaş, 6 yaş, yəni 12 yaşa qədər uşaqların çəkdiyi əsərlər və qeyd olundu, indən və hər tədbirdən tədbirə bunların sayı da çoxalır. Amma mən deyərdim ki, keyfiyyəti çoxalır. Çox maraqlı bir məqamdır, düzdür. Mən mütəxəssis olmasam da bu sahə üzrə hər bir işdə bir məna var, hər bir işdə bir mövzu var. Məncə, sənətin əsası ondan ibarətdir ki, o mövzunu tapmaq, seçmək. Və bu yaşında, 12 yaşa qədər olan bir ərəfədə, bu dövrdə düşünmə, təfəkkür gətirib bu mövzunu ortaya çıxardırsa, uşaq onu görürsə, deməli, bu bizim təntənəmiz deyil. Doğrudan da Azərbaycan xalqı, Azərbaycan gənci, Azərbaycanın yetişməkdə olan bu fidan balaları gələcəyi həqiqətən də parlaqdır. Bu günləri dövlət tərəfindən müxtəlif, yəni uşaqlarımızın inkişafı ilə əlaqədar, yeniləşmələrin inkişafı ilə əlaqədar müxtəlif tədbirlər keçirilir. Mən bunun birini də deyim ki, bu yaxın günlərdə artıq 7-ci ölkəmizi tanıyaq tur aksiyası həyata keçiriləcəkdir. Bu da dövlət başçısının birbaşa nəzarəti ilədir ki, burada da seçilmiş uşaqlar, əlaçı uşaqlar Azərbaycan tarixini öyrənməkdən ötəri Azərbaycanın bölgələrində səyahətlər edir. Yəni, bu birbaşa cənab prezidentin rəhbərliyi ilə, tapşırığı ilə, nəzarəti ilə, xüsusi avtobuslarda, xüsusi müşayiətlə ölkəmizin bölgələrində səyahətlər edirlər və tarixini öyrənirlər. Mən xüsusi qeyd olunduğu kimi mən də qoşuluram, Xətai Sənət Mərkəzinə və minnətdarlığımı bildirirəm. Biz burada üzbəüzdə işləyirik, yaxında işləyirik. Mən bura tez-tez baş çəkirəm. Demək olar ki, bu tədbirlərin həyata keçməsinin o ərəfələrini mən daha yüksək səviyyədə görürəm. Zahid müəllim də, buranın işçiləri də bir-bir bu işlərə baxırlar, bu işlərin zəhmətini nəticə çəkirlər. Onlara da öz minnətdarlığımı bildirirəm. Rəssamlıq qalereyasına da, mədəniyyət nazirlərinə də minnətdarlığımı bildirirəm ki, bu işlərdə biz birgə bu tədbirləri həyata keçiririk. Sizə uğurlar arzulayıram. Sözü Xətai Sənət Mərkəzinin rəhbəri Zahid müəllimə verib, öz ərzinin bütün, necə deyərlər, çətinliyini öz çiğnərində daşıdır. Əziz balalar, xoş gəlmişsiniz. Həqiqətən də bu tədbirin ərsiyə gəlməsində sizin böyük yolunuz var. Sizlərsiz bu tədbir olmazdı. Düzdür, sizin fəaliyyətiniz, işlərinizdə istəyirik ki, vaxt keçdi əsərlərdə mütəmadi baxırıq. Bu əsərlərdə istəyirik ki, yanaşma fərqlənir, hərəkət fərqlənir. Ancaq biraz da yaxşı işləmək lazımdır. Müəllim köməyindən az istifadə etmək lazımdır. Çünki bu sizin üçün gələcəkdə sərbəst həyata gediş üçün daha maraqlı olacaq, daha rahat olacaq. Hamınıza təşəkkür edirəm ki, bugün burada iştirak edirsiniz. İstəyir müşkilər həyatı nəyə, istəyir uşaqlara. Hamınıza sağ ol deyirəm, hamınıza təşəkkür edirəm. Bundan sonra bizim diplomlar demək olar ki, belə paylanmışıq. Bizim hansısa bir nominasiyalar üzrə mükafatlarımız var. Bu nominasiyalar üzrə mükafatlarımızı indi müxtəlif təşkilatlar təqdim edəcəklər. Sağ ol.
göstərilən əsərlərin arasında Mir Məhəmməd Əzizliyin çəkdiyi mənzərəni sərbəst mövzuda çəkilən ən yaxşı əsərlərdən biri hesab edir və onu təqdim etmək üçün bura dava çəkilir. Ən yaxşı ideya nominasiyası üzrə təltif olunur. Cəfərzadə Günəş. Hər bir zəyət təşəkkür edirik. Kimlər diplomla alıblar, gedə bilərlər. Kimlər diplomlarını almayıblarsa, yaxınlaşıb oradakı masadan biraz rahat vaxtı ala bilərlər. Təşəkkür edirik.